Özümüzün adımız var, Azerbaycan. Özümüzün dilimiz var, Azerbaycan dili. Ve çok da güzel dilimiz var. Çok zengin dilimiz var. Ümummilli lider Heydər Əliyevin Azərbaycan dilinə verdiyi bu qiymət xüsusi önəm kəsb edir. Çünki dilimizin hər tərəfli inkişafı, rəsmi dövlət dili statusu alması, beynəlxalq münasibətlər sisteminə, dünya diplomatiyasının yol tapması onun adı ilə bağlıdır. Məhz Heydər Əliyevin 2001-ci il avqustun 9-unda imzaladığı fərmanla bugün, yəni avqustun 1-i Azərbaycan əlifbası və Azərbaycan dili günü kimi qeyd edilir. Bugün 50 milyondan artıq insanın danışdığı həmin dil xalqımızın milli varlığının, Azərbaycançılıq məfkurəsinin əsasını təşkil edir. Tarixə geri dönsək görərik ki, Azərbaycan dili zaman-zaman ən müxtəlif təqib və təzyiqlərə məruz qalıb. 1813-28-ci illərdə imzalanmış Bəndam Gürüstan, Türkmençay, Kürəkçay müqavilələrindən sonra Azərbaycan Rusiyaya ilhaq edildi şimal hissəsi və 1828-ci ildə o vaxt Rusiyanın sarı olan 1. Nikolay burada yaşayan xalqın adının Tatar adlanması ilə, Qafqaz Tatarları adlanması ilə bağlı fərman imzaladı. Dünyanın heç yerində belə şey olmuyor ki, çar ölkənin başçısı bir xalqın adının dəyişdirilməsi ilə bağlı fərman imzalasın. Belə bir represiyaya məruz qaldıq və 90 ildən sonra ancaq 1918-ci ildə bizim ziyalılarımız, aydınlarımız Azərbaycan Xalq Cumhuriyyətinin qurandan bir ay keçməmiş, yəni 1918-ci ilin İyulun 27-sində Azərbaycan hökuməti qərar qəbul elədi ki, burada yaşayan xalqın adı dəyişdirilsin və Türk adlandırılsın əvvəlki kimi. Xalqın adı Türk, dilin adı Türk dili oldu. Lakin bu hadisə 1937-ci ilə qədər davam elədi. 9-cu Azərbaycan Sovetlər Qurultayı deyilən bir bədram bir qurum var idi o vaxtlar. Bu parlament əvəz edirdi. Həmən qurumda qərar qəbul oldu martın 14-də, 37-ci il martın 14-də ki, buradakı xalqın adı demək Azərbaycanlı adlansın. Bu absurd bir qərardır. Yəni yaşadığı əraziyə görə xalqın adlandırılması absurd bir qərar idi. Amma Azərbaycanın həm coğrafi mövqeyi, həm Rusiyanın imperiya siyasəti, deyək ki, burada iki xristiyan ölkə ilə bərabər həm də müsəlman bir ölkəsinin burada olması, İranla sərhəd, Türkiyə ilə qonşuluq, böyük Turan dövlətinə yaxınlıq və digər amillər burada imperiya siyasətini reallaşdırmaq üçün zəmin yaradırdı onlara. Və onlar bu məsələni həyata keçirdilər. Yəni, xalqın adını dəyişdirdilər, Azərbaycan elədilər. Azərbaycan birdə müstəqillik qazandıqdan sonra latın qrafikalı əlifbaya keçdi. 1991-ci il dekabrın 25-də latin qrafikalı Azərbaycan əlifbasının bərpası haqqında Azərbaycan Respublikası qanununun qüvvəyə minməsi qaydası barədə Ali Sovetin Milli Şurasının qərarı ilə latin qrafikalı Azərbaycan əlifbasına keçid başlandı. Sonradan bu işin bütün ağırlığı Prezident Heydər Əliyevin çiyinlərində idi. Bütün maneələrə və çətinliklərə baxmayaraq, ana dilimizi qorumaq üçün böyük addımlar atan ümumili liderin siyasi xətti Prezident İlham Əliyev tərəfindən də inamla davam etdirilir. Onun Azərbaycan dilində latın qrafikası ilə kütləvi nəşrlərin həyata keçirilməsi, Azərbaycan dilinin qloballaşma şəraitində zamanın tələblərinə uyğun istifadəsinə və ölkədə dilçiliyin inkişafına dair dövlət proqramının təsdiq edilməsi haqqında sərəncamları ana dilimizin inkişafına göstərilən böyük qayğı və diqqətin təzahürüdür. Günümüz və dilimiz mübarək.